hal-hazırda Cəlilabad rayonunun Cəfərxanlı kəndi ərazisində yerləşən Paşatəpə abidəsindəyik. Abidə 70-ci illərdə İdiyam Nərmanov və Fərman Mahmudov tərəfindən qeydə alınmışdır və ancaq qazıntı işləri aparılmamışdır. İlk dəfə bu il bizim institutun göndərişi ilə abidədə qazıntılara başlamışıq. Qazıntı çox gözəl nəticələr veribdir. Abidə Neolit dövrü abidəsidir. Abidədən tapılan unikal tapıntılar abidənin çox təbəqəli, gözəl bir yaşayış məskəni olduğunu sübut edir. Burada deməli, kubut hazırlanmış təsərrüfat küpündən tutmuş, dəvə gözü daşından olan lövhəciklərə, çaxmaq daşından olan lövhəciklərə, sümükdən hazırlanmış çox gözəl bir əmək alətinə rast gəlmişik. Və ən maraqlı tapıntılardan biri at sümüklərinin tapılmasıdır.